Sağ ol, sağ ol. Hamız atan sağlığı söz çoxdur ancaq sənətkarlarımızdan istifadə olunacaq. Mənim gözəl sənətkarım ağayı Sərdardır ki, vaqiyən sənətkardır. Dədə katibindir, bizim bu aşıq Yadullah kimi tamahabiyyə çoxdur. Ancaq yaşayışda hərə bir şeyə baz olar. Ağır evində... Bəli, bu... Biri görərsən, pula əlaqəsi olur, biri mülkə, biri mala. Bu da bir yol çox, 7 dənə xanım alıbdır, özü bilir aşıq Yadullah. Hətta bir bəhs oldu, dedi, bizim yerdə kəsin 3 sarvada olsa ona yarım kişi deyərlər. Ancaq bu şeiri bir gəlin ki, boşanıb onda istəyir, sinirləri fasilələdir. Gəlir bunun bağının kənarından geçəndə, burada qız əlində tort oxuyur. Deyir usta, səni yaxdı sənətkar deyirlər, bizə mənim bu vəzimə bir tərif deyəcəksən əlimdə tort oxuyur. Götürüb deyir ki, bir dilbərə salam verdim, tort oxuyur əlindədir. Bir yaşıl baş sona kimi cumub əşkin gölündədir. Dubarəsin belə deyir. Sən dayan təxəllüsün mən deyəcəyəm, görək gəlin buna nə deyir də. Ay büyük
qardaş xanım qisməti də qocalandan sonra kişidən intiqamını alar. Deyir, dədə katib ucalıbsan, amma çoxlarından bacalıbsan. Daha sən də qocalıbsan, nəyin vardı dilindədir. Sağ olun. Sağ olun. Hamıza can sağlığı inşallah. Sağ olasınız, xoşbəxt olasınız.